Değerli izleyiciler, xahiş edirik videoya bakmazdan evvel kanala abone olup ve videonu beğenirsiniz ki haber herkese çatsın. Bir neçə gündür dünya medyasında esas müzakirə mövzularından biri Kremlə drone hücumudur. Bir sıra analitikler iddia edir ki, bu daxildə hazırlanmış plandır ve Putin'in tam seferberliğe hak kazandırması için atılan addımdır. Qərb analitiklerinin fikrincə Kreml mayın 9-unda Sovet Sosialist Respublikaları İttifaqının faşizm üzərində qələbə gününü qeyd etməmək və ya lokal miqyasda keçirmək niyyətindədir. Bu səbəbdən daxili auditoriyanın indidən buna hazırlanmasına başlanıldığı ehtimal edilir. Bununla bağlı Sfera Az'a açıklama veren siyasi şərhçi Kənan Novruzov deyib ki, hadisədə diqqət çəkən əsas məqamlardan biri hücumun Ukrayna Prezidenti Volodymyr Zelenskinin səfərdə olduğu vaxt baş verməsidir. Maraqlıdır ki, hücum nəticəsində itki olmayıb. Bu kifayət qədər ciddi məqamdır. Rusiya tərəfinin iddia etdiyi kimi Ukrayna Putini öldürmək istəyibsə, deməli, kifayət qədər dəqiq zərbələr endirməli idi. Elə isə necə olub ki, kimsə ölməyib? Başqa bir məqam ondan ibarətdir ki, Kremlə hücumun səhəri günü Ukrayna kütləvi raket hücumuna məruz qalıb. Nəticədə 23 nəfər həlak olub. İstisna deyil ki, Rusiya gələcək hücumları üçün Kremlə hücum kartından istifadə edəcək. Geniş miqyaslı hücumların gələcəkdə təkrarlanması mümkündür. Müsahibimiz bildirib ki, Rusiya siyasi hakimiyyəti indi həm də psixoloji təzyiq altındadır. Qərb dövlətləri və təşkilatları artıq Rusiya Prezidenti Vladimir Putini terrorçu kimi tanıyır. Belə olan halda Rusiya göstərmək istəyir ki, Ukraynada müharibə qaydalarını pozur. Fikrimcə Kremlə hücumlarda Amerika Birləşmiş Ştatlarının əlinin olması daha ağla batandır, nəinki Ukraynanın. Məqsəd isə müharibəni daha da genişləndirmək, danışıqlar və sülh ehtimalını sıfıra endirməkdir. Yaxın zamanda müharibənin daha geniş fazaya daxil olması ehtimalı var.